İstər çəki olsun, istər evdə qalıb depresiv mühitə qərq olanlar olsun. Bak, bu problemlər əlbəttə ki, karantindəki aktual məsələlərdən biridir. Amma yaxşı, bu problemlər varsa demək, çıxış yolu da var da bunlardan. Bak, çıxış yolları nələrdir? Bak, bu, bununla bağlı biz ekspertlərə daha çox müraciət edirik. Bəli, çıxış yolu, həm sadaladığın sferalar fərqlidir. Çünki həm depresiv, həm fiziki cəhətdən əziyyət çəkənlər ola bilər. Ümumiyyətlə, tək koronavirus deyil, ümumiyyətlə belə pandemiya şəraitində müxtəlif təsirləri ola bilir və bu təsirlərdən qurtulma yolları var və təsirlərlə necə mübarizə aparmaq lazımdır. Bu barədə Səkinə araşdırır. Bax belə ağlıma bir fraza gəldi. Ah, karantin, karantin, səndən qurtula bilər. Görək kim? Ölkəmizdə koronavirusdan sağalanların sayında müsbət dinamika var. Mütəxəssislər bildirirlər ki, yenidən sağlamlığına qovuşan şəxslər bundan sonra daha diqqətli olmalıdırlar. Respublikanın baş infeksionisti Cəlal İsayev deyir ki, xəstəliyi yüngül keçirənlərdə demək olar heç bir fəsad qalmır. Amma ağırlaşmalar baş verdiyi halda vəziyyət fərqli olur. Yaddaşın pozulması, ətrafa orientasiyanın pozulması, yox qoxu hissinin olmaması, zəifləməsi, dad hissinin zəifləməsi, hətta görmədə belə pozunuqların olması mümkündür. Əsas qalıcı əlamət kimi ağciyərlərdə prosesin getməsi və orada baş verən fibroz prosesidir ki, ağciyərin hava tutumunun aşağı düşməsinə səbəb olur və xəstəlikdə ağciyər çatılmazlığına gəlib çıxa bilir. Və əgər bu belə xəstələr ağır formada keçirirsə, ondan sonra xəstəl sağalandan sonra bu əlamətlər qala bilir. Müsahibin bu ağırlaşmaların qarşısını almaq üçün insanlara özünü təcrid şəraitində qalmağı və narahatlıq varsa dərhal həkimə müraciət etməyi məsləhət görür. Baş ağrısı, halsızlıq, iştahsızlıq, boğaz ağrısı, asqırma, öskürmə, temperaturun yüksəlməsi və digər respirator əlamətlər meydana çıxarsa, bu xəstələrin özü öz başına heç vaxt müalicə və ya profilaktik tədbirlər işləyib hazırlanması yol verilməzdir. O müalicə tədbirlərini, o profilaktika tədbirlərini nə lazımsa 103-ə zəng eləyir, kənd yerlərində 113-ə zəng eləyir və həkim gəlir, həkim baxır, ondan sonra müayinəni, müalicəni o təyin edir. Xəstəliyə yoluxmamağın sadə yolları var. Özümüzü və sevdiklərimizi qorumaq istəyiriksə, bu qaydalara riayət etmək hazırki vaxtda ən yaxşı çıxış yoludur. Səkinə Hacıyeva, Arif Əliyev, Tele Səhər.